Herkəsə salam. Sizə bugün çox maraqlı hadisə danışacağım. Əgər maraqlıdırsa, ekrana yaxın oturun və diqqətlə izləyib dinləyin. Alcatraz. Adada yerləşən bu türmədən məhbusun qaçmağı inanılmazdı. Dünyanın ən yaxşı qorunan türməsi, hətta mafiya başçısı Al Capone bu türməyə köçürülmüşdü. Hər 3 məhbusa bir polis düşür. Çöldən hər tərəf dəmir məftillə bağlıdır və yuxarıda silahla nəzarətçi durub. Bu maneələrin hamısını keçsən belə ən əsas və çətin məsələ su. Alcatraz okeanda yerləşir və ona ən yaxın olan ada ilə arası 2 km 400 metrdir. Suyun hərarəti mənfi 10 dərəcədir və məhbuslara həmişə çiməndə isti su verirdilər ki, bədənləri soyuq suya öyrəşməsin və qaçmaq daha da çətin olsun. Türmə haqda danışdım, indi isə keçək əsas məsələyə. Frank, Morris, Englin qardaşları və Allen West bu 4 məhbus Alcatraz türməsindən qaçmaq qərarına gəlir. Morris və Englin qardaşları artıq bir neçə dəfə türmədən qaçıblar və onların təcrübəsinə görə sonda onları Alcatraz'a köçürüblər. Qaçmaq ideyası ilk Morris'in ağlına gəlir və məhbuslar yemək yiyəndə o Englin və Allen West'ə deyir ki, mən buradan qaçacağım. Lakin tək bu planı həyata keçirmək mümkün deyildi. Englin qardaşları və Allen Franklə bir türmədən qaçmaq istədiklərini deyirlər. Frank deyir, hər kameralarda hava ventilasiyası var və okeanın suyu duzlu olduğuna görə divarlar keyfiyyətini itirib. Ventilasiyanın arxasında kanalizasiya turbaları var. O turba ilə türmənin damına çıxmaq olar. Yemək yedikdən sonra Frank qaşığı cibinə qoyur və tapşırıq verir ki, qalan 3 məhbus da gələn günlər divarı qırmaq üçün qaşıq oğurlasınlar. Allen və Frank'in kameraları yan-yana olduğundan Frank Allen'ə tapşırıq verir ki, mən divarı qırıram. Hər dəfə polis yaxınlaşanda fit çal mən bilim. Sonra isə sən qazarsan, mən xəbərdarlıq edərəm. Məhbuslar bilir ki, qırıq divarı polislər axır əvvəl görəcək və ona görə kağızdan həmin ventilasiyanın kopyasını düzəldirlər. Kağızı və kraskanı tapmağı Allen öz üstünə götürür. O polisə deyir ki, artıq rəssamlığa başlamaq istəyirəm və ona görə kağız və kraska sifariş etmişəm. Sonra isə Frank düşünür ki, türmədən uzaqlaşmaq üçün vaxt lazımdır və əgər nəzarətçilər onları yerin üstündə görməsə, dərhal həyəcan siqnalı verəcək və onları tutacaqlar. Ona görə də qərar verir ki, öz başlarının manikenini düzəldib yorğanın altına qoymalıdır. Və manikeni düzəltmək üçün kardon, kley, sabun və saç lazım olur. Englin qardaşlarının biri türmədə bərbərliyə yazılır. Digər qardaşı isə paltar yuyan. Və onlardan biri hər gün özü ilə cibində saç götürür. Digəri isə kurtka oğurlamağa başlayır. Əsas plan isə kurtkalardan balaca gəmi düzəltmək. Onu doldurub üzərək sahilə çatmaq. Və qarşılarına çıxan ilk maşını oğurlayıb şəhərə qaçmaq olur. 1962-ci il 11 iyun saat 22:00-da həmişəki kimi türmədə işıqları söndürürlər və məhbuslar yatmağa hazırlaşır. Bu gecə 4 məhbusun planı uğurlu alınsa, onlar adlarını tarixə yazacaqlar. Onlar hazırladığı manikenin başını qoyurlar yastığın üstünə. Özləri isə ventilasiyadan çıxıb turba ilə qalxırlar dama. Englin qardaşları və Frank türmənin damında görüşürlər. Sonra isə gəmini doldurub adadan uzaqlaşırlar. Lakin Allen West lazımı vaxta kimi öz planını yerinə yetirmir. Bilir ki, artıq gecdir və qayıdır öz yatağına. O gündən bəri Frank Morris və Englin qardaşların heç kim görməmişdi. Səhər 7:30-da polislər hamını yuxudan oyadanda Frank'in kamerasından heç kəs çıxmır. Polis yaxınlaşıb onu oyatmaq istəyəndə isə görür ki, yorğanın altında kardondan düzəlmiş başdır. Dərhal həyəcan siqnalı verir və məlum olur ki, daha 2 məhbus yoxdur. Polislər Alcatraz'a ən yaxın yerləşən adanı yoxluyurlar. Lakin heç bir iz tapmırlar və belə fikir yaranır ki, onlar suda boğulublar.
Lakin məhbusları sorğu-sual elədikdən sonra Alan West bildirir ki, Frank demişdi ki, polislər ən yaxın adanı axtaracaqlar. Ona görə Angel adasına üzəcəyik. Bir ildən sonra Alcatraz türməsi bağlanmışdı. Çoxları deyirlər ki, onlar ölüb. Çoxları isə onların indiyədək azadlıqda olduğunu deyir. Bu hadisənin üstündən 50 ildən çox keçməyinə baxmayaraq, o məhbusları tapana 1 milyon dollar mükafat verilir. Bugünlük bu qədər. Kanala abunə olun və əgər videonu bəyəndinizsə, paylaşıb və like qoymağı unutmayın. Hələlik.